Hörmətli xanım sədri, hörmətli deputatlar. Mən bəli, təbii ki, başa düşürəm və çalışacağam ki, tövsiyənizə əməl edim. Hörmətli xanım sədər, ola bilsin ki, mən ayaq müvafiq komitənin iclasına dəvət olunsaydım, heç bu çıxışa yetməzdim, amma düşünürəm ki, buna bir ehtiyac yarandı. Əlillərin müəyyənləşdirilməsi haqqında lahiya xeyli təzadlı mövqeləri ortaya qoydu və elə buna görə də kifayət qədər də əleyhinə səs aldı. Qanun layihəsinin bu şəkildə və bu sahədə formulaşan acı acınacaqlı vəziyyəti daha da ağırlaşdıracağı düşüncəsindən. Ona görə də mən əleyhinə səs vermişdim və bu gündə o mövqeyimi saxlamaqdayam. Bu şəkildə qanun layihəsinin qəbul edilməsi vətəndaşlara qarşı atılan mənim zənnimcə antagonistik bir hərəkətdir. Düzdür, mən alqışlayıram ki Mən də səsləndirmişdim burada. Tahir Məhəmmədov da sağ olsun ki, bu təklifi verib və qəbul etdirib ki, bir şəffaflıq 1 faizdən 5 faizə qaldırılım. Dərəcələr arasındakı faiz dərəcəsi. Bu özü yaxşı bir fikirdi. Amma bütün bu problemlərə yol açan ən ağrılı məsələ isə Nazirlər Kabinetinin gizli şəkildə qəbul etdiyi 2015-ci il 30 dekabr tarixli 413 saylı qərarıdır. Əlilliyin və sağlamlıq imkanlarının məhdudluğunun müəyyən olunması ə meyarlarına dair əsasnamə təsdiq edilir və bir çox xəstəliklər o siyahıdan çıxarılır. Və bu əndə qəbul etdiyimiz qanun isə demək olar ki, bir çox insanların həqiqətən əlilliyə olan insanların dəlililik almasına ciddi maneələr törədəcək. Bu tip qərarları nazirlər kabineti əslində təkbaşına qəbul etməməliydi. Bunu Milli Məclis müzakirə etməliydi. Ümumiyyətlə insanların taleyini müəyyən edən məsələlərlə bağlı məsələlər geniş ictimai müzakirələrdə dinlənilməli və parlamentin müzakirəsinə verilməliydi. Çünki insanların qarşısına çıxan da və ən sıx suallarla da cavab qarşılaşan da məruz qalan da elə deputatların özüdür. Gücüm çatan məsələ isə bu qanun layihəsinin əleyhinə səs verməklə təsəlli tapmaqdır. Təşəkkür edirəm.